əkin sahələri və əkin sahələrinə gedən yollar təmizlənməlidir. Bu da prioritetlər sahəsindədir. Çünki mənfur düşmən bizim torpağımızı da vəhşicəsinə istismar edib və azad edilmiş torpaqlarda təkcə taxıl altında 90 min hektar torpaqdan mənfur düşmən qanunsuz istifadə edib və qanunsuz varlanıb. Və artıq mənim göstərişimlə vaxt itirməmək üçün bütün güclər səfərbər edildi və müharibə başa çatandan sonra dərhal bu işlərə mən start verdim və deyə bilərəm ki, payızlıq əkin də aparılmışdır. İndi baxın, müharibə noyabrın 10-da dayandı və biz dekabr ayından başlayaraq payız əkininə başlamışıq və mənə gündəlik məlumat verilir. 7000 hektarda artıq payız əkini aparılıb. Yəni bu bizim yenə də gücümüzü göstərir. Onu göstərir ki, bir dəqiqə də, bir gün də gözləmək istəmirik. Biz bu torpaqlara qayıtmaq istəyirik. Və keçmiş köçkünlər əlbəttə ki, bu arzularla 30 il yaşayıblar. Onların hisslərini başa düşmək olar. Amma eyni zamanda onların təhlükəsizliyi və onların yanında olanların təhlükəsizliyi birinci dərəcəli məsələdir. Bu yaxınlarda 3 nəfər minada yaralanıb, 1 nəfər həlak olub. Yəni, o işin təşəbbüskarı var. O adam ki, o təşəbbüsü irəli sürüb, o özü də xəsarət alıb yanında olanlar. Ona görə bu məsuliyyət çox ciddi məsuliyyətdir. Ona görə əkin sahələrinin yazlıq mövsümü üçün, yazlıq əkini üçün və müəyyən edilməsi prosesi də indi gedir. Torpaqlar müəyyən edilib və o əkin sahələrinə gedən yollar da mütləq prioritetlər sırasında olmalıdır.